Salam, Əleyküm. Əleyküm, salam. Neçə vaxtı o, necə deyim sən, belə balkondan baxıram sənə, gəliş və, gediş və, maşından düşməyə və, minməyə və, belə çox ürəkmə yatmışsan. Həyf yaşım belə çoxdur. Hə, amma... Açdım, amma... Danışma günən, danışma, bu axırıncı ümidimizdir. İstəyirəm... İstə. Nə istəyim? Nə istəyirsən? İstəyirəm qızımı sırayım, verim sənə. Bax, Allah aşkına göz qabağındadır. Maşallah. Görürsən də üzünü, baxışını... Hə, indi... deyir qız ağacı... Qoz ağacı. Qoz ağacı. Mini daş atar... Biri tutar. Bunu 999-da tutub. Belə. Canım sənə düşsün. Nə olsun? İndi oğlum, modlum. Bilirəm. İndi ərə gedmirlər, evlənirlər. Hə. Qərdişi, bacısı, zadı, bir dənə qızdır. Neyim də var indi, kasıbın olanından, varlının yoxundan, verəcəyəm ona. Özü də yaxşı qızdır. Yaxşı qızdır. Necə deyim sən, indi mənim qızım deyə tərifləmirəm, qoy hər üzünü deyim də söz məsələn. Bir az həftənin görsə, 3-4 günü itir. Sonra evə qayıdır da. Yox, qayıtmağına qayıdır. Allah xoş qədəmdən zaurun canını sağ eləsin. Tapıb gətirirlər. Axtarıb tapıb verəcəklər sənə. Bura çox qoyma kompüterin qabağında otursun. Kompüter körradı elə hər şey. Yox, körramadı, növ körradı. Elə belə idik. Burası indi üzə çıxdıq. Başa düşürsən, üzə çıxdıq. İndi məsələ burasındadır ki, bunu çox qoyma kompüterin qabağında otursun, tanışdıq, zat filan. Heç nə, görürsən ki, kompüterdə elə zat çıxır qabağına ki, görürsən, ürəyinə düşür bir dağa, bağa qaçmağa, başa düşürsən, meşəyə qaçmağa, belə elə. Amma başqa belə bir zadı yoxdur söz məsələtini. Uşaqları olsa qoyub getməyəcək. Belə xasiyyəti var. Sən elə çalış ki, rəngi... Ola bilər ki, olmasın uşaq. Neyi? Azərə təşkil eləyər, anası ölməyib ki. Qulaq az ki, nəm. Əməliyyat mama çox eləmişəm axı. Ola bilər uşaq olmasın mama. Əməliyyatdan ola... Əməliyyatı sən üzündə elətdirmirsən. Sən sahələri qarışdırma ki. Mama, niyə anlamadın? Belə zarafatı var. İndi Allah qoysa özün şahid olacaqsa. Amma bizim nəsil biraz ağır nəsildir. Biz bilirsən kimin qovmuyuq? Kimin? Dilarənin. Hə, verilmiş. Haftov Dilarə. Verilmiş axar, hə. O qovmuyuq. Yəni, böyük adamlardanıq. Nə gözəl. Mənim anamın elə bir ki, xalasının, qızının qızı öyle. Yox, Oqtay mənim qovumumdur. Dilarə dayı ona. Oqtay elə bir ginən ki, mənim elə bir dədəliyimin oğulluğudur. Belə bir şeydir, hə. Yaxın qovumdur. Yaxınlıqdır, hə. İndi getirib gəlmişik bunları da. Oxu, yalnız səndən bizə düşəni. Belə də, bəndə düşəni. Sizdən bizə nə düşəni? Üzünə bax onun. Narazı yox, baxım görüm orada nə yazılıb da. Başını daşı döyür, narazı. Nə edə, sənə kimi arvad var indi. Xoşbəxli quşu özü qurmuşdur. Ya Allah. Bəli. Gül kimi qızdır. Bundan yaxşısını tapsa ona, məni qəbrə qoy. Kraska deyib yoxsa yox? Hə? Kraska deyib yoxsa yox? Kraska deyimi biraz dəmir işi görülüb elə bilginə. Dəmir işi biraz, yalan nə deyim? Olmalıdır da. Resiyan şıklar tanıyırlar buna hansı. Hə, nədir? 50 min başlıq parası. Verilməlidir. Onu mən verməliyəm. Sən verməlisən, başlıq parası. Başlıq parası. Hə. Toyda... Bəy, qız evi qutusuna 5000 pul yazdırmalıdır. O adətdir bizdə. Elə bir bey, elə bir sağdan... Siz haradan sus? Biz bilə... Duxun var, bir söz deyinə. Qurban olduğum torpaqdan. Bəli. Ah, gedərik ziyarət ora, evlənəndən sonra. Bəy, öz toyunda saat 11-in yarısından sonra... Pejamada... Pejamada oturmalıdır. Rahatlıq olsun deyə. 11-in yarısına qədər... 12-də nə olacaq? Orada bir dənə küstə olacaq. Orada bir dənə içki olacaq. Orada bir dənə hop-stop olacaq. Orada bir təri olacaq ki, ondan sonra sənə yaxın durmaq olmayacaq. Ona görə də elə pijama qiyib oturarsan ki, oradan çıxan kimi qaçıb qatarsan. Bizim toylar... Bizim toylar 2-3-ə kimi uzanır. Belə çıxır ki...
Yox, iki yıl çəkmək bizim toz uzansa, qiyamət qopacaq. O lazım deyil, yox. Bizə tez bazar lazımdır, oğlum. Elə bil, 6-da toy başlasın, biz özümə 8-in yarısı qutarıq. Əgər oğlan evi toyda özünü yaxşı aparmasa, bəy restoranda gedib yarım saat küncdə bir ayağı üstə dayanmalıdır. Bu nə adətlərdir? Bu da bir abırçılıq. Sən iki ayağı üstünə diyanarsan. Ha, bu başqa məsələ. Elə bir şey yoxdur, bu başqa məsələ. Ölməmişik ki. Toyun ən sonunda gül atmaqdan əvvəl bəy diktabanda zalı bir dəfə o tərəfə, bir tərəf bu tərəfə gəzməlidir ki, qadınların nə əziyyət çəkdiyini hiss eləsin və həyat yoldaşının qədrini bilsin. Diktaban giyinib gəzmək. Sən bax, İnstagrama 2-3 nəfər var. Onlar gezirlər orada. Diktabanda. Sənliydin. O diktaban giyinir. Toyda bəylə gəlin hop stop oynamalıdır. Əladır, heyibdir. Mən bilməliyəm də bəyin bazarı hara qədərdir. Görüm, təngi nəfəs olur yoxsa yox. Hə, əsas odur. Sən oynamaqla bəyəm su daşımağı bir tutursan. Su daşıyanda adam təngi nəfəs olur. Baxırda su çox olanda da. Bəlkə bunu belə eləyək. Bəlkə bunu 50 minlə bu söhbətlər də belə bağlayaq. 50 mini verik. Onsuz da indikilər adamı soyur gedir. 50 mini verib söhbət qıtarsın, geçsin. 50 mini mənə verirsən? Ya sənə bölüşdürərsiniz də. Mən nə olacam? Sən qara dövcüsün gedici alır da səni də. Alıram da. Amma pulu mənə verirsən. Hə, bu söhbətlər olmasın da. 2,5 sən, 2,5 mən. Yaxşı qaldı. Allah mübarək eləsin. Allah mübarək eləsin, Allah cildi bol eləsin, Allah başından töksün. Mən bilsəydim, 3-4-ü vardı, getirib gələrdim, hərə 50 min, valla bir dənə maşın alardım. Yaxşı, canın sağ olsun. Allah xoşbəxt eləsin. Amma milyonu Hüseyindir, ona görə mən özüm istəyirdim. Deyə-deyə qurutdular. Qızım, ayca mama. Bundan sonra divar yoxdur, tutmağa yer yoxdur, elə budur. 50 min yerində, dur ayağa hopstopda oyna ginən. Mənim şey 50 min başımı girirəcək, dur ayağa.